Biz daha ətraflı siyasi şərhçi Hüseyn İbrahimovla danışacağıq. Hoş gəlmisiniz. Hoş gəlmisiniz Hüseyn. Çox sağ olun. Rəhman artıq qeyd etdi. Biz nə görmüşük? Həmişə canıb qonşumuz Zəngəzur dəhlizi ilə bağlı çox qəti fikirdə olub, qırmızı xətt adlandırıb həmişə. Və indi belə bir iddia var ki, ortada İran Ermənistanla birləşib Zəngəzur dəhlizi boyunca həmin ərazilərə İranların köçürülməsinə başlayacaq. Sizcə bu iddia nə qədər realdır? Ermənistan buna cəsarət edərmi? Bu indiki dörəmdə İran ə, hökuməti, mollar rejimi buna gedərmi? Çox sağ olun sualım, sualınıza görə. Ümmətlər Azərbaycan-İran arasında olan münasibətlərin son dövrdə gedən proseslər Azərbaycan cəmiyyətində və ictimaiyyətində də qonşu dövlətin bu addımları təbii ki, təəssüf doğurur və eyni zamanda biz həm də yaxın qonşu dövlət olduğumuz üçün və bizi müəyyən mədəni əlaqələrin, tarixi əlaqələrin də birləşdirdiyini nəzərə alsaq, bu iki qat təsir doğrur. Və eyni zamanda, eyni zamanda biz bilməliyik ki, Azərbaycan 30 ilə yaxın bir dövr ərzində öz məcburi məcburi köçkün və məcburi köçkünlərinin doğma yurtlarına qaytarılması üçün ə var gücüylə çalışmışdır. İstər beynəxalq aləmdə, istər beynəxalq cəmiyyətin qarşısında və biz eyni zamanda eyni zamanda biz eyni zamanda buna təəssüflənirik ki, biz münaqışanın ilk baş verdiyi alanda qaçqın bir məcburi köçkünlərin şəhərciklərdə yerləşdiyi bir anlarda, dövrlərdə biz İran tərəfindən də məyən dəstəyinin də olduğunu həmin dövrdə müşahidə edirdik biz Azərbaycan heç bir zaman yaxşı olan addımları da unutmur. Amma eyni zamanda bugünkü gündə Azərbaycanın öz tarixi ərazilərini işğaldan azad etdiyi bir dövrdə xüsusən bizim İranda yerləşən e, səfirliyimizə qarşı olan bu e, münasibət və hücum cəhti. Daha sonra İranın bu mövcud addımları, bəyanatları, xüsusən bu Zəngəzur'da kommunikasiya xətlərinin açılmasının qarşısının alınması istiqamətində olan cəhdlər, təbii ki, bütün bunlar nə qədər realdirsə, o qədər də təsir doğurur. Ancaq mən fikirləşirəm ki, bu məsələlər artıq post-konflikt dövrü özünün yeni mərhələsinə daxil olmuşdur post-konflikt dövrü heç də ə, dünyada dünyada post-konflikt dövrləri hamısı eyni formada olmur. Əgər konflikt uzun müddət davam edirsə, post-konflikt dövr də özünün öz gərginlikləri ilə nəzəri cəhətdən, siyasi nəzəri cəhtdən yada qalır. Ə, nəzərə alsaq ki, Qarabağ ə, ə, ətrafında Ermənlərin bizim ərazilərimizi işğal etməyindən sonra 30 il ərzində bizim ərazilərimiz işğal altında qaldı və bu 30 il ə, ərzində Biz e, e, düşmənlə e, mübarizə aparıb-aparı eyni zamanda e, e, daxili e, eyni zamanda regional sabitliyi, regional aləmdə dövlətlərlə, elə İran dövlətinin özü ilə e, baxmayaraq ki, İran bizim məlumatlarımız olurdu, ictimaiyyətimizin də, dövlətimizin də məlumatları olurdu ki, İran müəyyən anlarda Ermənistan'a yardımlar edirdi, dəstəklər edirdi. Ancaq bununla belə biz biz o qonşuluqlu münasibətlər xatirinə xatırına o münasibətləri qurlanmırdıq o münasibətləri tapdamırdıq ancaq bu günlərin ərazilərimiz işğal altından azad olduqdan sonra Xüsusən postkonflikt dövrünün artıq Ermənistan prezidenti tərəfindən də sülhə addımların atılması ilə bağlı rəsmi bəyanatlar səsləndirilir və biz görürük ki, artıq mən ötən dəfədə sizlə qonaq olanda o fikri söylədim. Yəni artıq proses ona yaxınlaşır ki, artıq sürp prosesinin postkonflikt dövrü sürp prosesinin yeni ə, yaxınlaşma mərhələsinə addım qoyur. Yeni mərhələ, və bu qaçaılmaz bir prosesdir. Bu qaçaılmaz bir prosesdir və regionda qüvvələr nisbəti, qüvvələrin nisbə, balans Ə, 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 haqlı, haqlı tərəflərin xeyrinə dəyişir. Xüsusən, xüsusən ə, bir gün əvvəl ə, Bakıda keçirilən qoşulmama hərəkətinin üz dövlətlərin zirvə toplanıcısında səsləndirilən fikirlər və bu ölkələrin Azərbaycan ətrafında birləşməsi, Azərbaycan həqiqətləri, eyni zamanda dünya həqiqətləri ətrafında birləşməsi və Bakıda yığılması təəssüf ki, ə, bizi olduqca sevindirir, dünya ictimaiyyətini sevindirir. Ancaq biz təəssüf edirik ki, İran bu tədbirdə yəni biz zəruri səviyyədə, zəruri tələb olunan səviyyədə iştirak etməməsi bir qədər təəssüfləndiricidir, təəssüfləndiricidir və eyni zamanda mən hesab edirəm ki, İran tərəfindən və bu Azərbaycanla Zəngəzur dəhlizi boyunca ora kimlərinisə köçürülməsi məsələsi və bu Abvatel şuurunu beynəlxalq ictimai rəyi çaşdırmaqə gəlmişdir və Azərbaycan ictimai rəyinə o heç bir heç vaxt çaşdıra bilməz və İran çünki İran bu addımı ata bilməz çünki regionda yenə deyirəm qüvvələr nisbəti, qüvvələr balansı Azərbaycan xeyrinə dəyişib və dəyişməkdədir və bu proses gedir və bu fonda da bu fonda da bu cəhətlərin İran tərəfindən edilməsi mənə elə gəlir ki, sonda sonda təəssüfləndirici İranın tərəfindən məqamlarla qala, qala, qala bilən məsələdir. Çünki biz yenə də deyirəm, artıq regionda regionda postkonflikt dövrü, postkonflikt dövrü özünün də formaca yeni mərhələsinə addım qoymuşdur. Bu mərhələ artıq artıq sərhədlərin artıq mənəşbəsi və onun aydınlaşması məsələsi. Eyni zamanda biz şahid olduq ki, artıq Azərbaycan tərəfi eyni zamanda Qarabağda olan erməni icmasının ilə danışıqlar və onların Azərbaycan qanunlar çağsıvəsində gələcəkdə yaşama məsələləri ətrafında danışıqlar aparır və belə bir prosesdə növbəti mərhələ artıq kommunikasiya xətlərinin açılması məsələsidir və kommunikasiya xətlərinin artıq işə düşməsi məsələsidir. Bilirsiniz, istənilən halda həmişə həmişə e, e, regionda e, Azərbaycanın e, kommunikasiya tarxan, e, Artan İpək Böyük Tarixi İpək yolu zamanı da elə e, biz sonrakı proseslərlə də də həmişə şey, e, kommunikasiya xətlərinin açılması və bunun e, bəhrələnməsi və bunun e, genişlənməsi prosesinə mane olan qüvvələr hər zaman olur. E, hər bir zaman e, və biz də biz də burada e, danın buna məle olma e, məyən istəkləri ilə qismən e, rastlaşmışıq. Biz bizə təəssüf doğuran haldı ki, bu təəssüf doğuran haldı amma hesab edirəm ki, bunların heç bir faydası olmayacaq və e, kommunikasiya e, xətləri, kommunikasiya prosesi Zəngəzur e, e, boyunca e, danışıqlar prosesində nəzərdə tutulan səviyyədə gedəcək, davam edəcək və hər hansı ora bir kimlərinisə köçürülməsi məsələsi baş tutan məsələ deyil və bu Yenə deyirəm, beynəxalq ictimai abivator şuurunu bəli, təşdirmək manipulyasiya xarakter daşıyan bir məsələlərdir. Deməli, ə, İran hakimiyyəti elə bir qərbə siyasət yeridir ki, belə bir məqamda sanki özünə ancaq düşmən qazanmaq istəyir. Belə bir siyasətə şahid oluruq. Məsələn, bir neçə gün bundan qabaq İsrailin ə, Karlischer nazir idi. Səf eləmirəm. Sə Almaniyaya çağırış elədi ki, gəlin İrana qarşı, xüsusən də Sepaha qarşı birgə mübarizə aparaq, xüsusən də Sepahın terror təşkilatı ə, tanınması kimi mövzularda. Niyə məsəl İsrail belə bir mövzuda məsəl Almaniyanı özünə tərəfdaş seçib İrana qarşı mübarizə aparmaq hmm. istəyir? Bilirsiniz, Almaniya da Avropanın ə, bir çox məsələlərində, ümumiyyətlə dünyada beynəlxalq təhlükəsizliyin qorunması məsələlərində ə, həm Avropada, eyni zamanda Avrasiyada ə, təhlükəsizlik prosesinə ev sahibliyi edən ən mühüm ölkələrdən biridir. Necə ki, regionda, Qafqazda Azərbaycan bax bu gün təhlükəsizlik məsələlərinə, təhlükəsizlik proseslərinə ev sahibliyi etmə missiyasını yerinə yetirir. Avropada da bu missiyaya, bu missiyaya daha çox Almaniya üzerinə düşür. Və bu baxımdan Almaniya ilə ə, bu İsrail arasında olan bu danışıqların bu ə, məsələnin müzakirə predmeti olması təbii haldır və eyni zamanda eyni zamanda biz bilməliyik ki e, burada e, İranın e, təbii ki e, özünün də e, daxilində ümumiyyətlə İranda e, proseslərin özündə e, bir halda bir e, sosioloq olaraq əgər biz e, cəmiyyətin özünün həyat tərzi, həyat səviyyəsi və ümumiyyətlə həyat stili anlayışlarını e, müzakirə etsək görərik ki İran tərəfi özü də müəyyən tərəzədə e, iqtisaimiyyət öz ictimaiyyətinin həyat tərzi və onun həyat stilinin müasir səviyyəsində ilə müasir dünyanın gedişi ilə üst-üstə düşmədiyinin ə, onlar özləri də fərqindədirlər. Ə, və budur qaçılmaz bir şey məsələdir və eyni zamanda dünyada çox ə, məsələlər dəyişir. İndi adətlər, ənənələr dəyişir, dünya yeniləşir. Ə, ə, ə. Kommunikasiya, elektron idarəetmə cəmiyyətlərin, ailələrin ə, daxilinə ə, nüfuz etdiyi bir ə, şəraitdə ə, sanki ə, sanki biz ə, sanki elə cəmiyyətlər var ki, onlar bunları bu prosesləri, bu yenilikləri öz cəmiyyətlərinin daxilinə buraxmaq istəmlər və nəticədə onlar cəmiyyətlərinin daxililərinə buraxmaq istəmədikləri yeniliklərin fonunda cəmiyyətlərin daxilə buraxmaq istəmədiyi diləkləri modernləşmənin fonunda xarici düşmən obrazı axtarışına çıxırlar və xarici düşmən obrazı e, cətlərini e, e, şişirtməyə, manfulliyə etməyə cəhd edirlər və bununla da e, abovater şuurunu, daxili e, abovater şuurunu müəyyən e, lazım məqsədlərdən e, yayındırma cəhdləri edirlər. Ancaq mən e, hesab edirəm ki, e, bu kimi addımlardansa, yəni beynəlxalq xarici populyizmi artırmaqdansa, e, daxildə e, yenilikləyə, həyat tərzində cəmiyyətlər o cəmiyyətlər ki e, e, xarici də düşmən övraz axtarırlar o cəmiyyətlər ki xarici də qonşuluqda olan ölkələrin işlərinə daxili işlərinə onların beynəxalq təhlükəsizliyə cavab verən imzacadələrinə maliyyə olmaq cəhdləri güdürlər mən elə hesab edirəm ki belə ölkələr yaxşı olardı ki öz cəmiyyətlərinin daxillərinə nəzarət etsinlər və öz cəmiyyətlərinin daxilində gedən ə yeniləşmə prosesləri ilə razılaşsınlar. Öz cəmiyyətlərinin daxilində ə, baş verən həyat səviyyəsi, həyat stili, həyat anlayışı prinsiplərini müasir dünyanın tələbləri səviyyəsində qurmağa ə, daha çox vaxt sərf etsinlər. Hüseyn bəy, ümumiyyətlə nə düşünürsüz? İsrail praktiki olaraq dediklərini etmə potensialına mı? Yəni mövcud şərait ona zəmin yaradır mı? İsrail hərbi əməliyyatlara başlasın yaxın günlərdə İranə qarşı? Ə birisiz mən hesab etmirəm ki ə, ə, İsrail ilə ə, İran arasında münasibətlər ümumiyyətlə son günlərin münasibətləri deyil və bu münasibətlər həmişə soyuq xarakter daşımışdır. Uzun illər ərzində soyuq xarakter daşımışdır. Bunun bir çox obyektiv və tarixi və eyni zamanda müəyyən coğrafi, dini və s. çox aspektləri var. Ancaq bu günkü gündə məsələlər özünün E, sanki görünən müəyyən kulmunasiya nöqtəsinə e, yaxınlaşdığı görünür. E, ancaq e, mən hesab edirəm ki, bu e, münasibətlərin o səviyyəsi o kulmunasiyaya xətti deyil. Hələ ki, hələ o ki, münasibətlər müharibə edə, edəcək və ya müharibənin başlanması kimi kulmunasiya mərhələsində deyil. Ancaq e, hansısa e, razvyaskaların, zavyaskaların açılması prosesidir. Hansısa münasibətlərdə, münasibətlərdə e, dövlətlərin öz yerini bilməsinə, bilməsinə, dövlətlərin öz yerini özünə tanıtması e, məsələsinin e, kulminasiya nöqtəsidir, amma müharibənin yaxın vaxtda, yəni belə e, başlaması məsələlərini mən e, istisna edirəm. Çox təşəkkür edirik sizə. Əl-vəfana əlavə bir mövzulu sualı yoxdursa, bu istiqamətdə minnətdarıq dəvətimizi qəbul elədiyinizə görə.